Əziz Kanal 13 izləyiciləri, hal-hazırda Kanal 13 kamerası unikal bir məkandadır. Sabirabad rayonunun ərazisində yerləşən Araz və Kürün qovuşduğu məkan. Bura əslində bizim Şah babamız Nadir Şahın taxta çıxan yeri kimi də qeyd olunur və tarixdə məhz bu məkanda Nadir Şah birlik qurultayını keçirmişdi. Bugün 28 may 2021-ci il Azərbaycan millətçiləri məhz bu məkanda Cumhuriyyət bayramını qeyd edirlər. Məhz bu məkanda tariximizlə, bugünümüz, Cumhuriyyətimizlə, imperatorluqlarımızla məhz bu məkanda birləşir. Bu münasibətlə bütün izləyicilərimizi təbrik edirik və izləyicilərimizi nəzərinə çatdırırıq ki, bu birlik mesajı, buradakı bu aksiya soydaş proqramı çərçivəsində sizlərə təqdim olunacaq. Serdun Baxçı bəy də eyni salamlarınızı çatdırdı, bayram təbriklərini elədi. Burada Azərbaycandakı qazilərə, qardaşlarımıza, Bozruqdan. Bugün Azərbaycan xalqının çox əziz və hamımız üçün şirin olan bir bayramıdır. Respublika günüdür, Cumhuriyyət bayramıdır. Mən bütün millətimizi və millətimizin bu bayramına sevinən bütün tərəqqipərvər insanları, Türk dünyasını təbrik edirəm. Bayramımız mübarək olsun. Hər birinizin bayramı mübarək olsun. Bugün biz Kürlə Arazın qovuşduğu yerdə, su qovuşanda toparlanmışıq. 285 il bundan əvvəl böyük qurucu babamız olan Nadir Şah burada Azərbaycanımızın çox ağır bir dönəmində böyük bir qurultay keçirdi. O vaxtı bu qurultay təqribən 600-ə qədər çadır qurulmuşdu bu ərazidə. 100 mindən artıq adam iştirak edirdi, yəni nümayəndələr iştirak edirdi. Beynəlxalq birliyin o vaxtlar üçün, o dünyanın o dövrü üçün nümayəndələri, səfirlikləri, təmsilçiləri, hətta Vatikanın belə təmsilçiləri burada toplanmışlar. Osmanlı İmperatorluğunda nümayəndələr vardı və böyük, qüdrətli bir dövlətin tədbiri keçirilirdi və dünya ona qədər və ondan sonra yeryüzü, yəni bəşəriyyət o qədər böyük bir möhtəşəm şölən, böyük bir möhtəşəm törən görməmişdi. Orada həm alınan qərarlar, həm qərarların alınma usulu, mexanizmi çox böyük bir demokratiya. O dünya üçün, yenə təkrar edirəm, heç Avropanın, Amerikanın belə həsəd aparacağı bir ortam vardı. Bir demokratisi, bir ədalət, Türk ədaləti vardı. Və onun əsnasında Nadir Şah şah seçilirdi. Nadir Şah 5,5 milyon kvadrat kilometrlik bir ərazinin imperatoruydu. Dünyada iki böyük imperatorluq mövcud idi. Biri Osmanlı imperatorluğuydu, biri də Nadir Şahın qurduğu Əfşar imperatorluğuydu. Amma Muğan seçilmişdi, amma Suqovşan seçilmişdi. Bunun əhəmiyyəti nədə idi? Niyə Nadir Şah buranı seçmişdi? Nadir Şah Kürlə Arazın qovuşduğu, bax bu müqəddəs yurdu, bu gözəl vətənimizin bu güşəsini ona görə seçmişdi ki, onun mənsub olduğu türk elləri məhz buraydı. O buradan işğal altında olan, Rus işğalı altında olan o dövr üçün, yəni 18-ci əsrin 20-30-cu illəri üçün Rus işğalı altında olan bu ərazilərimizi düşməndən təmizləmişdi. Dağıstana qədər, Dağıstanın da bir hissəsi daxil olmaqla bütün Cənubi Qafqazı və Şimali Qafqazın mühüm bir hissəsini Nadir Şah öz imperiyasının tərkibinə qatmışdı. Yəni türkləşdirmişdi və türk torpağı kimi tanımışdı. Və bu yurtda olmaq ilə yaratdığı 5,5 milyonluq, milyon kvadrat kilometrlik böyük bir imperiyanın kökündə duran millətin milli kimliyini, milli varlığını bütün dünya nümayiş etdirmişdi. Əsas məqsəd məhz buradan qaynaqlanırdı. Ona görə də türk ellərini bura dəvət etdi. Türk ellərinin birliyini burada nümayiş etdirdi. Və Nadir Şah buradan verdiyi 5 mühüm prinsip, bütün dünyaya səsləniş prinsipi məhz onlara söykənirdi ki, o türklərin birliyinə xələl gətirən bir neçə amillər vardı o dövrdə. Onun başında duran amil şiəli idi. İslam dini, İslam birliyi ikiyə bölünmüşdü. Birinci məqsəd kimi cəfərlik təriqətini, 5-ci təriqət kimi irəli sürdü və Osmanlı dövlətindən, o vaxt xilafət və xəlifə Osmanlı imperatorluğuna bağlı idi və Osmanlı imperatoru həm də xəlifə idi. Ona dəfələrlə heyət göndərdi, nümayəndələr göndərdi, onun da nümayəndələri, oranın da alimləri, bizim də Azərbaycanın və bütün türk dünyasının alimləri yığışıb çox ciddi qərarlar verdilər. Nadir Şah dünyanın gələcəyini görürdü. Nadir Şah bizim haraya getdiyimizi görürdü və bunun fərqində idi. O bilirdi ki, xalqımızı,
Bu əraziləri böyük bir fəlakət gözləyir. O fəlakət şimaldan və qərbdən gələn fəlakət idi. Babur imperatorluğunu Hindistanı özünə qatmaqla İngilislərin oranın işğalının qarşısını ala bilmişdi. Nadir Şah Buğan qurultayını o zaman həyata keçirmişdi ki, hətta qaraçılar Mazandaranı tutmuşdu. Millətimiz Səfəvilər kimi 230 illik bir imperatorluq paramparça olmaq ərəfəsində idi. Həm imperiyanı bərpa etdi, həm onun belə deyək, mirası üstündə çox böyük, qüdrətli, nəhəng bir türk dövlətini ərsəyə gətirdi. Avropanın belə bir lideri olsaydı, onlar tamam dünya fərqli bir biçimdə onu təqdim edirdilər və tarixi fərqli bir biçimdə aparardılar. Nadir Şah dünyanın qədərini dəyişən bir lider idi. Nadir Şah 400 il bundan əvvəl, yəni 400 il hələ bu günə qədər gəlib indi 200 il heç bir Avropanın özündə belə, türk dünyasında belə millətçiliklə bağlı, turancılıq, türkçülüklə bağlı ideyaların olmadığı ərəfədə dünyaya bunu mesaj kimi verdi və türk İslam vəhdətini dünyanın xilasının nümunəsi, yolu kimi göstərdi. Və buradan türk dövləti ilə bağlı bir mühüm məsələni demək istəyirəm ki, Osmanlı İmperatoru Murad'a dəfələrlə etdiyi müraciətdə bir mühüm məsələni göstərdi. Deyirdi ki, mənim 5,5 milyonluq imperiyam belə, dövlətim belə, əgər bizim birliyimizə, bizim İslamda və türkçülükdə vahid dövlət olma imkanımıza səbəb olacaqsa, mən o boyda imperiyanın da bir dövlətdə, vahid bir Osmanlı dövlətində birləşməsinin tərəfdarıyam və bunu birləşdirmək lazımdır. Biz birlikdə güclüyük, biz birlikdə qüdrətli olacaq və bizə qarşı yönələn dünyanın bu nəhəng parçalayıcı qüvvələrinin əlindən millətimizi xilas etmək, cəmiyyətlərimizi xilas etmək, gələcəyimizi təmin etmək istəyirsə, bizim birliyimiz olmalıdır. Və bugün onun, bu gün üçün çox ciddi bir aktuallıq kəsb edir Nadir Şahın prinsipləri, irəli sürdüyü ideoloji xətt. O mənada prinsipallıq kəsb edir ki, 285 ildən sonra bu qurultayda səslənən fikirlər bugün cəmiyyətimizin yenə də, yəni 285 il öncədən bu dövrü görən, bu zamanı görən və bugün bizim torpaqlarımızın işğal altında olması, bütün Azərbaycanın paramparça olduğu bir ərəfədə çox ciddi bir aktuallıq kəsb edir. Türkiyəmiz çox ciddi, qüdrətli bir dövlətdir. Türkiyəmiz dünyanın artıq cızdığı xəritədən çıxmağı bacaran bir lider dövlətdir. O kürəsəl gücdür. Və bu kürəsəl gücə buradan səslənərək deyirik ki, bizim bu bölgələrin, bizim türkəllərinin əsarət altında olan Uyğuristanın və digər şimalda olan xalqlarımızın, yəni eyni qanı, eyni soyu, eyni kökü daşıyan böyük millətimizin, böyük türk millətinin Turana gedən yolu bizim birliyimizdən keçir, Nadir Şahın prinsiplərindən keçir, Nadir Şahın su qovşanda etdiyi müraciətin, dünyaya etdiyi səslənişin prinsiplərinin əsasından keçir. Onun əsasında durur, onun təməl prinsiplərində durur. Ona görə də mən böyük liderin, ulu öndərimizin ideyaları və prinsipləri uğrunda burada yığışaraq bir daha bəyan edirik ki, Azərbaycan millətçiləri burada olanların mütləq əksəriyyəti qazilər və müharibə veteranlarıdır. Döyüşü, Nadir Şahın prinsiplərini, döyüşməyi özünə məqsəd bilən, amal bilən və bu yolda şəhid olmağı şərəf bilənlərin toplandığı bir tədbirdir. Bu tədbirdə bir daha bəyan edirik ki, o prinsiplər üçün hər cür mücadiləyə hazırıq, hər cür vəzifənin ötəsindən gəlməyə hazırıq. Bizim yolumuz Turan yoludur, bizim yolumuz Türk birliyi yoludur, bizim imanımız İslamdan qaynaqlanan və İslamı bizi paramparça eləyən, qüvvəmizi düşmənlərə, belə deyək də, düşmənlər qarşısında parçalayan o dini ayrımçılıqdan dini birliyə, türk millətinin də vahid Turan altında birləşməsi ideyasına doğru hər cür mücadilə verməyə hazırıq. Mən tədbiri də özüm aparacağım deyə, bizim tədbirimizdə bütün Azərbaycan hərəkatının sədri Yasəmən xanım Qaraqoyunlu iştirak edir. Rüfət bəy, Azərbaycan Milli Azadlıq Hərəkatından, o cümlədən Azərbaycanın şimali siyasi həyatında kifayət qədər ciddi rolu olan bir əqidə dostumuz, bir əqidədaşımız kimi Rüfət bəy iştirak edir. İlyas Abdullayev, Azərbaycan Xalq Hərəkatından nümayəndəsi, təmsilçisi, həm sədri kimi və Azərbaycan Bozqurt Partiyasından Əli Gülbəy, qazilər, Gəncə şəhərindən gəlmiş bizim qazi dostlarımız, Azərbaycanın müxtəlif bölgələrindən, Azad Azərbaycan Partiyasının sədri kimi Həsən bəydən və digər adını çəkmədiyim, unutduğum üzr istəyirəm. Dostlar burada iştirak edir. Hər birizə təşəkkür etməklə bağlı sözü mən fikirlərini və buradakı bizim bugünkü tədbirimizin məqsəd və məramları və gələcəyə səslənişlə bağlı, gələcəkdə görəcəyimiz işlərlə bağlı, o cümlədən buradakı
buranı hər il ziyarətin mərkəzinə, buranı müqəddəs ideallarımızın mənbəyinə çevirməyimiz üçün və davamlı olaraq bu yurda sədaqətimizi və bu prinsiplərə sədaqətin təcəssümü kimi gəlməmizlə bağlı olan fikirlərini bölüşmək üçün Yasəmən xanım Qaraqoyunca söz verir. Əzizlərim, bugün sizin qarşınızda mən Səlcuqluların, Osmanlının, Qızılbaşların, Afşarların, Qacarların varisi kimi çıxış edirəm. Oğuz Xaqanın, Çingiz Xaqanın, Teymurun, Osman Qazinin, Şah İsmailin torunu kimi çıxış edirəm. Və bugün biz buraya Kürlə Arazın qovuşduğu yerə ona görə gəlmişik ki, bizim babamız Nadir Şah bütün İranla Rumun Türk bəylərini, 100 min Türk bəyini buraya toplayaraq, 600-dən çox çadır quraraq, 4 gün qurultay keçirərək, Türk dünyası üçün, Türk İslam dünyası üçün çox önəmli olan qərarlar aldı. Nadir Şahın məqsədi Türk dünyası arasına dikilmiş məzhəb adlı divarları uçurmaq, İranla Rumu, yəni İran platosunda yaşayan türklərlə Anadolu'daki türkləri birləşdirmək idi. Biz ona görə Kürlə Arazın qovuşduğu yerə gəlmişik ki, Nadir Şah o qurultayda İranla Rumun qovuşmasına çağırış etmişdi. Anadolu ilə İrandakı türklüyün, bütün dünya türklüyünün birləşməsinə çağırış etmişdi. Biz ona görə bugün su qovuşana gəlmişik ki, bir burada Kürlə Araz qovuşduğu kimi bir gün Bakı ilə Təbriz qovuşacaq. Bir gün Bakı ilə Təbriz və Ankara Arazla Kürün qovuşduğu kimi qovuşacaq. Və məhz biz bugün o şuarı, o inancı aşılamaq və o sözləri demək üçün gəlmişik. Bizim Nadir Şah Türk dünyasına bir səsləniş etdi. Bütün müsəlmanlar məzhəbindən asılı olmayaraq Allah qarşısında bərabərdir. Və bütün türklər də eyni inanca inanaraq öz birliklərini qorumalıdır və eyni zamanda bir devlət çatısı altında birləşməlidir. Turan qurulmalıdır. Eyvallah. Nadir Şah Hindistanın, Türkistanın, İranın və Azərbaycanın şahı kimi Osmanlıya müraciət edirdi ki, Rus və Avropanın işğal siyasətindən Türk-İslam dünyasını qorumaq üçün birləşməliyik. Yazıklar olsun, o zaman müəyyən səbəblərdən o birlik alınmadısa da, Nadir Şahın yolu qalır, o yolu biz davam etdirəcəyik. Və buradan səslənirik, Türkiyə ilə Azərbaycan konfederativ birlikdə birləşməlidir. Türkiyə, Pakistan və Azərbaycanın hərbi bloku qurulmalıdır. Türkiyə, Pakistan, Azərbaycan birləşərək yeni bir tarixdə var olmuş Türk-İslam mədəniyyətinin yeni yüksəlişinə və birliyinə imza atmalıdır. Və buradan çox dəyərli Türkiyə Başqanı Erdoğana müraciət edirik. Azərbaycana gəlin, Şuşaya gəlin. Türkiyənin hərbi bazaları Azərbaycanda qurulmalıdır. Və Azərbaycanın Qarabağında, İrəvanında heç bir erməni dövləti qurulmamalıdır. Bütün bu böyük missiyaları həyata keçirmək üçün Cümhuriyyət qurucularımız olan başda Məhəmməd Əmir Rəsulzadə, Əhməd bəy Ağaoğlu, Əli Mərdan bəy Topçubaşov, eyni zamanda Əli bəy Hüseynzadə və Atatürkə söykənərək deyirik ki, İrəvanda Türk dövlətçiliyini, İrəvan Türk Cümhuriyyətini bərpa etmək üçün, Kərkükü Türk dünyasına qazandırmaq üçün, Türkiyəmizə birləşdirmək üçün, Suriyadakı türkmənləri Türkiyəmizə birləşdirmək üçün və Cənubi Türkistanı, yəni bugün Əfqanistan adlanır, Cənubi Türkistan Türk Cümhuriyyətinin qurulması, İrəvan Türk Cümhuriyyətinin qurulması, İraq Türkmən Cümhuriyyətinin qurulması, Uyğur Cümhuriyyətinin qurulması üçün, bax bu su qovuşandan keçir bu cümhuriyyətlərin qurulması, bax burada Türkiyə ilə Azərbaycanın birliyindən keçir və biz buraya ona görə toplaşmışıq ki, Nadir Şahın saldığı yoldan gedərək Türk millətini ayıran
bütün məzhəblərə yox deyərək bir inancda, bir yolda və bir məqsəddə irəlləyək və Turanı inşa edək. Türk milləti tarixdə gəlmiş, keçmiş bütün millətlərdən zəki və qüdrətlidir. Türk mədəniyyəti ən yüksək mədəniyyətdir. Türk İslam sivilizasiyası yer üzünə ən böyük, böyük yaradıcı dühalar və fikirlər bəxş etmişdir. İslam əxlaqı indiyə kimi gəlmiş, keçmiş bütün əxlaqlardan yüksəkdir. Özümüzə dönməliyik. Nadir Şaha, Osman Qaziyə, Toğrul bəyin, Çağrı bəyin yolundan gedərək gələcəyimizi bəlirləyəcəyik. Türk dünyasını yenidən inşa edəcəyik, Turan quracağıq. Bu gün bu su qovuşana ona görə gəldik ki, Türk dünyasına mesaj verək. Biz bu sular qovuşduğu kimi Türk elləri və xalqları, Türk dövlətləri qovuşacaqlar. Altı millət bir dövlət böyüyərək, vahid bir Turan olacaq, inteqrasiya olaraq. Və bu gün buradan səslənirəm. Bütün bu böyük hədəflərin həyata keçməsi üçün Bakı, Təbriz, Ankara bir olmalıdır. Gün o gün olsun ki, Türk olsanı simvolik bu birlik, Turan birliyinin, Türk birliyinin simvoluna çevirsin. Allah Teala o günləri Turan birliyini görməyi, o Turan dövlətində yaşamağı, burada iştirak edən bütün kişilərin hamısı nəsib eləsin. Amin. Və bir şey də qeyd eləmək istəyirəm ki, biz burada bugün bu törəni keçirdiyimiz zamanda bizim çağdaş düşmənlərimizə qarşı çağdaş məhəlli qələbəmizin simvolu olan Şuşamızda Azərbaycan ordusu Mehter marşı sədalar altında deməli orada şöhrən keçirdilər. Alqışlayıram bu günümüzü. İnşallah bu qələbələrimiz davamlı olsun. Millətimiz artıq dirçəlir. Qələbənin dadını bilir. İnşallah daha böyük qələbələrimiz Turan yolunda olar. Çox sağ olun qələbələr və söz verdiyinizə görə. Mən də bugün münasibəti ilə Azərbaycan xalqını, Azərbaycan sevərləri təbrik edirəm. Bu tədbiri təşkil edən insanlara, tədbirin ideoloquna, ideya müəllifinə daha doğrusu təşəkkür edirəm. Təşəkkür edirəm. Məndən qabaq istər tarixçi alimlərimiz Yasəmən xanım Qələndər bəy geniş danışdı. Mən bu mövzuya toxunmayacağam. Bilirsiniz nətərdir? Mən həmişə obyektiv və açıq danışan adamım. Sözün kökündə nə durur? Biz bu günləri babalarımızdan danışırıq. Amma məsəl var el dilində. Deyir, atan atanan danışma, özün özündən danış. Bu günləri biz buradan çağırış eləyirik. Türk dünyasına, bir milliyyətçi kəsim olaraq. Bizim sabahları Türkiyənin bura gəlməsində bu kəsimin bir səlahiyyəti varmı? Deməli, nəticə itibarilə biz nə etməliyik? Milliyyətçi kəsim olaraq bütün buradan çağırış eləyirəm. Dinindən, dilindən, irqindən, siyasi mənsubiyyətinə asılı olmayaraq Azərbaycan xalqına, Azərbaycan siyasilərinə bütün bu dediyimiz fikirlərin reallığa çevrilməsi yolunda birlik lazımdır. Bu yerin nə qədər müqəddəs olduğun, qanı türk, özünü türk sayanlar üçün, özünü tanıyanlar üçün nə qədər müqəddəsdir, hər birimizə bəllidir. Bu iki çay mənbəyini Türkiyədən alır. Həm Aras çayı, həm Kür çayı. Mənbəyini Türkiyədən alır və türk ellərindən axa axa gəlib burada qovuşur və Xəzər dənizinə tökülür. Bütün buradan mən çağırış edirəm bütün türk ellərinə. Anadolu türklərinə. Azərbaycanın cənubuna bu günləri hələ müstəqilliyin əldə eləyə bilməyən türk boylarına hamısına çağırış edirəm. Bir olaq, güclü olaq, özümüzə qayıdaq. Bizi bölmək istəyənlərə və belə güclər çoxdur. Bizi bir yerə ikimiz bir yerə gələn kimi aramıza müxtəlif bəhanələrlə qavğalar salırlar. Bizi bölmək istəyənlərə rəvac verməyək. Bir olaq. Bizi bölmək istəyənləri böləyik. Başarılar diləyirəm hamımıza. Uğurlar. Təşəkkür edirəm Qələndər bəy. 28 may Azərbaycanın çağdaş tarixinin bizim Azərbaycan türklərinin ən möhtəşəm bayramıdır. O bayramı bir də belə bir unikal məkanda Arazdan Kürün
əslində tariximizle bugünümüzün birləşdiyi bir məkanda qeyd etmək öz də millətçi qardaşlarımızla bizim üçün gerçəkdən gurur vericidir. 28 may bayramımız mübarək olsun. Öncə qeyd etmək bunu istəyirəm. Çünki bu bizim milli dövlətçiliyimizin bir apogeyidir. Biz bugün varıqsa, necə ki 1925-ci ildə Məmməd Əmir Rəsulzadə İstiqlal Məfkurəsi və Gənclik əsərində yazırdı ki, Rusiya idarəsindəki müsəlmanlara türk dedirtmək qazanılmış davadır. Ayrıca Azərbaycan adı da qazanılmışdır. Yəni bizim dövlət olaraq bugün dövlətimizin adı Azərbaycandırsa, onu da o qurucu babalarımıza başda Məhəmməd Əmir Rəsulzadə olmaqla borcluyuq. Həm də millətimizin adını yenidən özümüzə qaytarmasına görə də o kişilərə borcluyuq. O kişilərə qarşı çoxlu haqsızlıqların şahidi olmuşuq. Amma nə yaxşı ki, o ruhu, o cümhuriyyət ruhunu, o milli ruhu yaşadan insanlar var. Bura yığışmaqda əsas məqsədi milli qaya olan insanlar var. Sizlərə təşəkkür edirəm. Əlbəy Hüseynzadənin məşhur bir kəlamı var. Deyir ki, o millət nicata çatar ki, özünü tanıya. Bax, bizim ən böyük nicatımız məhz özümüzü tanımaqdan keçir. Mən düşünürəm ki, qarşımızda olan bütün sədlərə rəğmən, biz o özümüzü tanıma prosesimizi davam etdirəcəyik. Çünki millət özünü tanıdıqca daha güclü olur və bu 28 may günündə Nadir Şahın, yəni Azərbaycanın gəlmiş keçmiş tarixinin ən böyük kişilərindən, bəlkə də ən böyüdür. Nadir Şahın şahlıq taxtına çıxdığı bu məkanda 28 mayın qeyd olunması bir də cümhuriyyətimizlə tariximizin birləşməsidir. Cümhuriyyətimizlə türk düşüncəsinin, Nadir Şah düşüncəsinin birləşməsidir və bu münasibətlə bura yığışan hər kəsə təşəkkür edirəm. Bayramınız bir daha mübarək olsun. Söz Azərbaycan milliyyətçiləri, bizim milliyyətçi hərəkatın çox tanımış simalarından müharibə veteranımız Əlgir Məmmədli. Təşəkkür edirəm. Mən qısa danışacağım. Daha danışılanlar danışıldı. Tarixə faktlardan Qələmlər bəy danışdı, Yasəmən xanım danışdı. Yəni ona yox uzaq danışmayaq. Bugün şərqdə ilk demokratik cümhuriyyəti olan Azərbaycan yaradılmasının 103 illiyidir. Bu münasibətlə biz millətçilər, Bozqurtda, millət kəsim bura yığışmağında özəl səbəblər də vardı ki, Yasəmən xanımın dediyi kimi Arazla Kürün qovuşduğu bir məkandayıq və bu məkanın tarixindən danışıldı. Bizim də bir də məqsəd odur ki, Arazla Kür birləşdiyi kimi bizim şimalla Cənubi Azərbaycanımız birləşsin, Azərbaycanımız bütövləşsin, böyük və güclü Azərbaycan dövləti qurulsun. Bu dövlət qurulmaqdan bərabər biz bizim zəfərlərimiz daha da böyüyəcək, daha da artacaq. Bizim getdiyimiz yol Turana gedən yoldur. Bu yolda bütün millətçilərə, Bozqurtlara uğurlar arzulayıram. Bakı, Təbriz, Ankara bizim gələcəyimiz budur. Nadir Şahın Qurtayda almaq istədiyi qərar buydu. Bakı, Təbriz, Ankara bir olsun. İranla Rum bir olsun. Azərbaycan, İran, Rum bir olsun. Hamımız bir yerdə deyək. Bakı, Təbriz, Ankara. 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 Şərqdə ilk demokratik və parlamentar cümhuriyyəti quran, bir kərə yüksələn bayraq bir daha inməz sözlərinin sahibi 28 Mayıs 1918-ci ildə bağımsızlığını elan edən dövlətimizin qurucusu, banisi olan Böyük Məhməd Əmin Rəsulzadənin qurduğu Azərbaycan Cumhuriyyətinin bayramıdır. Bizlər 1-ci və 2-ci Qarabağ Savaşının qaziləri, milliyyətçi təşkilatlar, hərəkatçılar, parti başqanlarımız, silahdaşlarımız, ülküdaşlarımız, bozqurtlarımız, Cumhuriyyət bayramımızı Arazla Kürün qovuşduğu yerdə, su qovuşanda keçirməyə qərarı aldıq. Bu tarixi Türk yurdunda Cumhuriyyət bayramımızın keçirilməsi təsadüfü deyildir. Bu Türk yurdunda Afşarlar Devletinin qurucusu Nadir Şah Afşar'ın Türk dünyası üçün də önəmli olan 100 min kişilik tarixi Muğan qurultayı keçirilmişdir. Bugün yenə də 250 yıl Barçala hökm sür siyasəti ilə Azərbaycan Türk torpaqlarını işğal edən, işğalçı Rusiya və Rus ordusu ilə demək olar ki, qarşı-qarşıya durmuşuz. 30 yıldan sonra qardaş Türkiyəmizin tam dəstəyi ilə işğal olunmuş torpaqlarımızı Rus erməni işğalçılarından təmizlədik. Amma son anda işğalçı Rus ordusu öz tarixi işğalçılıq ənənəsini təkrarladı.
7 aydır ki Azerbaycan halkı tarafından çağırılmamış, Azerbaycan torpaqlarına sokulmuş, işgalçı Rus ordusuna buradan sesleniriz. Ey işgalçı Rus ordusu, hemen Azerbaycan'dan, Türk Turan torpaqlarından defol git. Reddol git. Reddolsun. Azerbaycan Halk Harekatı'nın. Reddolsun Rus ordusu. Azerbaycan Halk Harekatı'nın, Azerbaycan Milliyetçi Harekat Bozkurtlar Partisi'nin teşkilatçılığıyla ve teşebbüsüyle sivil toplum kuruluşları, siyasi partiler ve Afganistan gazileri, 1. 2. Qarabağ gazileri ve Azerbaycan Türk Milleti olarak Türkiye Cumhuriyeti Cumhurbaşkanı Sayın Recep Tayyip Erdoğan'a müraciətimiz vardır. Hemsinin bu müraciət Türkiye Büyük Millet Meclisi'ne, Türkiye Silahlı Kuvvetler'de, Türk Dünyası Dayanışma ve Yardımlaşma Teşkilatı'na ünvanlanarak iletilecektir. Saygı değer Recep Tayyip Erdoğan, Türkiye Cumhuriyeti Cumhurbaşkanı, Türkiye Cumhuriyeti Devleti'nin iki devlet, tek millet düsturundan hareketle Azerbaycan torpaq bütünlüğünün korunması ve 25 yıl aradan sonra Qarabağın Azerbaycan torpaqlarına dahil edilmesi maksadıyla Türk Silahlı Kuvvetleri ve savunma teknolojisiyle Azerbaycan'da varlığını hissettirerek büyük zafere dönüştürülmesinin ardından jeopolitik ve jeostratejik açıdan önem arz eden bölgenin güvenliğini koruması maksadıyla Şuşa'da Türkiye Cumhuriyeti Devleti Başkonsolluğu'nun açılması kararını Azerbaycan kamuoyunu olarak sevinçle ve bir an evvel gerçekleşmesi yönünde takdirle karşıladık. Sivil toplum kuruluşları, siyasi partiler ve Azerbaycan Türk Milleti olarak Türkiye Cumhuriyeti Devleti'nin Şuşa Başkonsolluğu ile Türkiye Cumhuriyeti Askeri Üssü'nün ivedilikle, bir daha tekrar alayım, ivedilikle açılmasını istiyor ve destekliyor. Azerbaycan devlet yönetimi tarafından da onaylanıp karşılıklı iki devlet arasında imza altına alınarak Türk milletinin güvenliğiyle torpaq bütünlüğünün sürdürebilir hale dönüştürülmesini arzu ediyoruz. Aziz Cumhurbaşkanı, Türkiye Cumhuriyeti Devleti ve kamuoyuna yüksek ve saygıdeğer huzurlarınızla takdir ve tensiplerinize arz ederiz. Azerbaycan Milliyetçi Bozkurtlar Milliyetçi Hareket Bozkurtlar Partisi, Azerbaycan Halk Harekatı, Demokratik Değişim Platformu, Tüm Azerbaycan Harekatı, Tüm Azerbaycan Ocakları Teşkilatı, Azad Azerbaycan Partisi, Kəlbəcərə Qayıdış İctimai Birliği, Yeni Turan Partisi, Fəlsəfə üzrə doktorlar, alimlerimiz, Transkafkaz Media Qrupu, Afganistan ve Qarabağ Savaşı Qaziləri adından Uluslararası Qazi Savaşlar Vakfı. Tanrı Türk'ü korusun! Tanrı Türk'ü korusun! Tanrı Türk'ü korusun! Tanrı Türk'ü korusun! Bozkurtlar ölmez! Vatan bölünmez! Bozkurtlar ölmez! Vatan bölünmez! Bozkurtlar ölmez! Vatan bölünmez! Şerefelerdir kaderiz, Bahri Türk'ün bayrağına. Düşebilsem toprağına, sırım ağlarsan sam koluna, iniciler gidesem yoluna, sırım ağlarsan sam koluna, iniciler gidesem yoluna, vefalı Türk geldi diyen. Salam Türk'ün bayrağına, vefalı Türk geldi diyen, salam Türk'ün bayrağına. Kafkaslardan kaçacak
kalacağız. Türk'ün yaşanı kaçacağız. Türk'ün şanlı bayrağının Turan ilden asacağız. Türk'ün şanlı bayrağının Han kendinde sancacağız. Türk'ün şanlı bayrağını İran'dan bayrağı üstüne asak yaşa kürsandı buradan canım.